Hörmətli cənab prezident İlham Əliyev, mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən hüquqları pozulmuş işçi Hümbətli Vüsalə Rafiq qızı sizə müraciət edirəm. Məcburi köçkünəm və 25 ildən artıqdır ki, ailəm ilə birgə yataqxanada bir otaqlı mənzildə yaşayırıq. Bakalavr və magistr pillələrini sizlərin bizə dəstəyi ilə ödənişli olmasına baxmayaraq ödənişsiz əsaslarla fərqlənmə diplomları ilə bitirmişəm. İşə ehtiyacım olan anda sizlərin təşəbbüsünüz ilə yaradılmış Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində 2022-ci ilin fevralın 8-ci tarixindən etibarən olmuş və 11 ay müddətində tapşırılan işlərin öhdəsinə layiqincə gəlmiş, hətta fərdi mükafatlandırma ilə təltif edilmişəm. Lakin buna baxmayaraq, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin göstərişi ilə 11 yanvar 2023-cü il tarixindən Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində əsassız və qərəzli şəkildə araşdırmalara başlanılmışdır. Yoxlamalar həyata keçirən qrup tərəfindən 2023-cü ilin 21 yanvar tarixində öz arzumla, amma hədə qorxu gəlinərək ərizə yazdırılmış və fəaliyyətimə son verilmişdir. Mənlə yanaşı bir sıra inzibati heyət əməkdaşları, həmçinin incəsənət sahəsində öz sözünü demiş bir sıra şəxslər də bu məmur özbaşınalığının kütləvi şəkildə qurbanı olublar. Hörmətli cənab prezident, mən hüquqları birbaşa Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən pozulmuş, başqa çıxış yolu olmayan işçi olaraq, vətəndaş olaraq sizə müraciət edirəm və sizdən yardım əlinizi uzatmağınızı və bu məmur özbaşınalığına son qoymanızı xahiş edirəm.